Sizin sayənizdə gələcəyi inamla qarşılayacaq, övladlarımıza və nəvələrimizə işıqlı sabahlar quracaq. 44 gündə vətən yolunda canlarını fəda edən şəhidlərimiz bizə illərdir həsrətində olduğumuz hissləri yaşamağı nəsib etdi. Növbəti sujetdə həmin şəhidlərimizdən ikisini, Göran Boydan olan rabitəçi Arif Süleymanovu və baş leytinant Elgün Xıdırovu tanıyacaq. Mənim xəyallarım vardı. Gəncə Dövlət Universitetinin İqtisadiyyat Fakültəsini bitirməsinə baxmayaraq, vətənə olan sevgisi Arif Süleymanovun yolunu hərbi xidmətdən salır. O, artıq 5 il idi ki, hərbi rabitəçi vəzifəsində müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu kimi xidmətdə idi. Müharibə başlayan gündən etibarən isə kiçik çavuş Arif Süleymanov Ağucuq, Qaranlıq Meşə və Talış kəndi istiqamətində gedən ağır döyüşlərdə iştirak edirdi. Aprel döyüşlərindən sonra hərbi ixtisası seçdi. Həm oxuya-oxuya müddətdən artıq hərbi qulluqçu kimi xidmətə başladı. Çox məsuliyyətli hərbiçi idi. Vətənin igid oğlu oktyabrın 8-də Talış kəndində döyüşərkən düşmən tərəfindən atılan ağır artilleriya atəşi nəticəsində qəhrəmancasına şəhidlik zirvəsinə ucaldı. O, ölümündən sonra vətən uğrunda medalı ilə təltif olunaraq, elinin obasının, ailəsinin ən əsası xalqının qürur mənbəyinə çevrildi. Mənim çox deyiləcək sözlərim vardı. Baş leytinant Elgün Xıdırov da hərbi xidməti hər şeydən üstün tutaraq öz fəaliyyət istiqamətində hərb sənətinə yiyələnmək üçün könüllü olaraq döyüşən igidlərimizdəndir. 6 illik hərbi xidməti dövründə baş leytinant rütbəsinə qədər ucalan Elgün Xıdırov vətən müharibəsi başlayan gündən döyüşlərə qatılıb. Həmşə deyirdi, sən başını həmşə diş tutmalısan da. Çünki həm qardaş hərbiçi, həm yoldaş hərbiçi, sən həmişə fəxr eləməlisən onlarla. Ən çox da Elgün o Tovuz döyüşlərindən sonra elə bil ki, bir başqa cür insan oldu. 3 ay təlimdə oldu, bayraqlarla şəkil çəkdirirdi. Mən onu kürəyində bayraqında qələbə ilə gözləyirdim, amma Elgün bayrağa bükülü tabutda gəldi. Amma mən fəxr eləyirəm ki, elə bir insanın, elə bir mərd, qürurlu, İnsanın həyat yoldaşıyam. O, Füzuli rayonunun Alxanlı kəndi istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsini ucalıb. 3 ildir, ailəli olan şəhiddən geriyə isə 1 yaş 10 aylıq Davud adlı oğlu qalıb. Baş leytinant Elgün Xıdırov ölümündən sonra vətən uğrunda və Füzulinin azad olunması medalları ilə təltif olunub. Baş leytinant Xıdırovun şücaəti ilə təkcə onun ailəsi deyil, bütün eloba fəxr edir. Vətən sağ olsun. Mədinə Niknəcad, Rüfət Məmmədov, İsmail Əmirli, ATV Xəbər. Vətən, vətən sağ olsun.